Bismillahirrahmanirrahim. Herkes selamlıyorum. Kalp felsefesi tarihi sohbetlerimizi devam edirik. Bildiğimiz gibi biz antik felsefi, antik dünyada antik felsefenin cereyanları ve filozoflar hakkında bahsedildik. Sokrat'tan önceki cereyanlar hakkında danıştı ve sonda atomistler ve sufistlerle sohbetimizi tamamladık. Ve sufistlerden bugünden itibaren biz keçid alırız Sokrat ve Sokrat'tan sonraki felsefi cereyanlara. Ben bugünleri Sokrat hakkında sohbet etmek istedim. Sokrat felsefesi ve Sokrat tərzi düşüncəsi haqqında danışmaq istəyərdim. Keçən dəfə də yəni bunu göstərdim və söhbətləşdik ki, ümumiyyətlə yəni sufizm cərəyanı və sufistlərin tərzi fikri giriş və keçid yeridir və keçid bir zamandır Sokrat fəlsəfəsinə və həmçinin Platon tərzi təfəkkürünə. Yəni, həm Sokrat, həm Platon tərzi təfəkkürünü biz görəcəyik ki, hansı keyfiyyətdə sufistlərə qarşı dayanır. Amma təbii ki, biz Platondan qabaq Sokratı bəhs etməyimiz zəruridir. Çünki demək olar, Sokrat və Sokratdan sonraki fəlsəfə bir neçə şəxsiyyətlə tanınır. Sokrat Platon da Aristoteldir və Platon Aristotel də Sokratın şagirdi təbii qismində tanınırlar. Hərçənd bəzi yerlərdə Aristotel də Platonun şagirdi qismində tanınır. Platon Sokratın şagirdi, Aristotel də Platonun şagirdi. Amma ümumiyyətlə, yəni sonradan fəlsəfi cərəyan tarixdə ümumiyyətlə fəlsəfi cərəyan məhz bu Sokrat, Platon və Aristotel fəlsəfi cərəyanı ilə davam edir. Əlbəttə demək olar ki, 19-20-ci əsrə qədər və biz o 20-ci əsr və 20-ci əsrdə, 19-20-ci əsrdə yenidən Sokratdan öncəki fəlsəfəyə qayıdışı hiss edirik. Xüsusilə eksistensializm tərzi düşüncəsində. Amma hər halda Sokrat haqqında söhbətimizi və Sokratın fəlsəfi düşüncələri haqqında danışaq görək, ümumiyyətlə Sokratın sufistlərə qarşı çıxması hansı hansı kontekstdədir və hansı formada sufistlərə qarşı çıxır. Amma ən əvvəl Sokratın özü haqqında mən biraz açıqlama verim, söhbət edeyim. Ümumiyyətlə, Sokrat şəxsi xüsusiyyətlərinə görə həddindən artıq möhtəşəm bir şəxsiyyətdir. Belə ki, bəzən Sokratı peyğəmbərliklə və peyğəmbərlərlə bəzən müqayisə edirlər. Bəzən hətta peyğəmbər ölüb olmaması məsələsində gündəmə gətirirlər. Yəni, Sokratın ruhi və mənəvi dəyərləri həddindən artıq yüksək tarixdə canlanır. Ümumiyyətlə, özü şəxs olaraq, yəni şəxsi həyatında Sokratçılar, belə deyir, mütəxəssislər maraqlı əhval-ruhi, yəni Sokratı istinad edirlər. Bəzən qeyd edirlər ki, Sokrat ümumiyyətlə, yəni tərzidiyin, ilginin forması da çox sadə, həmişə şey bir cür, yəni fərqli cinləri bəyənməzmiş. Mən ümumiyyətlə təhlil cinləzmiş bir cinlənmiş. Və bəzi hallar Sokrata isnad verilir ki, həqiqətən bu çox belə deyil, çox nadir hallarda və nadir kəslərə isnad verilir. Məsələn, gecə və gündüz bir halətdə və bir formada dayanarmış. Ki, bəziləri bunu tamamilə irfani xasiyyət kimi irfanda xəlisə deyilir. Yəni, bir növ ruhun bədəndən təcrüb olunması
formasında təfsir edirlər. Amma bəziləri hesab edirlər ki, yox, bu bir cür dayanmaq, yəni tərpənməmək deyim və yaxud da ki, bir formada dayanması Sokratın uzun-uzadı saatlarla düşünməsini göstərir. Yəni, düşünərmiş, bəziləri də belə təfsir edirlər. Bunlar əhvallardır Sokrata isnad verirlər. Həddindən artıq həlim və helimli və səbirli insan imiş Sokrat. Həddindən artıq şücaətli və güclü şəxsiyyət imiş. Hətta müharibələrdə belə iştirak edərmiş. Bilirsiniz, məşhur dünyanda ümumiyyətlə Afinalılarla Spartalar arasındakı o tarixdə olan döyüşlər müəyyən bir vaxta qədər təbii ki, uzun-uzalı döyüşlər demişə baş verilmiş, tabi müəyyən vaxt müddətə qədər. Hər halda, yəni belə əhvalatlar Sokrata isnad verilir. Ümumiyyətlə, Sokrat haqqında biz müxtəlif mənbələrdən, yəni Kapilestun məşhur filosof və fəlsəfə tarixi yazarlarındandır ki, fəlsəfə tarixi də yəni böyük, uzun, çox cildli fəlsəfə tarixi də yazıb və məşhur elə Kapilestonun fəlsəfə tarixi. Əsas mənbələrdən biridir Sokrat haqqında, orada biz görə bilərik. Həmçinin Platonun əsərlər məcmusu, demək olar ki, həmən Sokratın yəni fəlsəfə fikirlərindən ibarətdir. Həmçinin Aristotelun, Aristotelin yazılarında Sokrata ya qəbul tərzdə və yaxud tənqid formada Sokratın fikirlərini Aristotelin yazılarında rast gələ bilər. Və s. və Ksenofon, məşhur Sokratın şagirdlərindən olan Ksenofon yazıların, təbii ki, Ksenofonun bir neçə əsəri var Sokrat haqqındadır. Xatirələr əsəri və yaxud da qonaqlıq əsəridir. Birbaşa olaraq Sokrat haqqındadır. Yəni, biz bunları mənbə olaraq Sokrat haqqında bu mənbələrdən istifadə edə bilərik. Amma ümumiyyətlə, tarixdə maraqlı bir məsələlərdən biri budur ki, Sokratın fikirləri, ki, daha çox biz Sokratın fikirlərini Platonun əsərləri ilə tanıyırıq, birbaşa olaraq Sokratın fikirləridir, yoxsa Platondur ki, öz fikirlərini Sokratın fikirləri kimi göstərir. Yəni, öz fikirlərini Sokratın dilinlə cari edir, Sokratın dilinlə bizə çatdırır, yəni öz ustadının dilinlə. Yoxsa doğrudan mı Sokratın fikirləridir, yoxsa Platonun fikirləridir ki, Sokratla bizə çatır. Bu, biraz tarixdə qarışıq məsələlərdən biridir, ixtilaflı məsələlərdən biridir. Bəzən tamamilə Platonun fikirləri kimi təqdim olunur, bəzən Sokratın fikirləri kimi təqdim olunur. Amma Aristoteldən bizə gələn bəzi məsələlərdən, yəni Aristoteldən bizim bildiyimiz məlumatımız budur ki, bəzi məsələlər, yəni şəksiz və şübhəsiz Sokrata xasdır. Sokrata xas olan təbii ki, məsələlər var. Mən indi o məsələlər haqqında biraz söhbət edəcəm. Və o məsələlərdən biri, yəni Sokrata xas olan məsələlərdən biri. ki, Platonla fərqlənir. Mən yenə də bunu Aristoteldən, yəni biz belə başa düşürük. Yəni, Aristoteldən bizim başa düşdüyümüz bəzi məsələlərin birbaşa olaraq Sokratdan olması şəksiz və şübhəsizdir. Digər məsələlər ola bilsin ki, yəni Platonun tərzi fikirdir, Platonun Platona xas olan fikirlərdir ki, sadəcə Platon öz ustalarının dili ilə bizə çatdırır. Amma yenə də deyirəm ki, bəzi məsələlər Sokratın öz şəxsi fəlsəfi düşüncələridir. o fikirlərdən biri ki, Sokrata xas olan fikirlərdir. Konseptual clarity, yəni hər hansısa bir mənanın, yəni konseptual aşkarlıq, aydınlıq, yəni hər hansısa bir həqiqətin həqiqətlə nail olmağı üçün, hər hansısa bir fenomenin, hər hansısa bir mənanın həqiqətinə
nail olmaq üçün mütləq biz o həqiqətin zatı və mahiyyəti haqqında araşdırmalıyıq. Və başqa bir formada desək, başqa bir təbirlə, ibarə ilə ifadə etmək istəsək, yəni induktiv yanaşma. Yəni Aristoteldən belə başa düşürük ki, induktiv yanaşma Sokratın əsas, yəni Sokrata xas olan fikirlərdəndir. Baxın, induktiv biz yanaşma deyəndə bunu düzgün bilməliyik ki, müxtəlif formada, yəni Aristoteldən sonraki induktiv yanaşma ilə Aristoteldən qabaq induktiv yanaşma biraz fərqlidir. Yəni Aristoteldən sonra induktiv yanaşma, yəni cüzilərin, fərdlərin məcmusunun nəticəsi induktiv yanaşma, induktiv yanaşmadan ibarətdir. Yəni bir deduktiv yanaşma var, bir induktiv yanaşma. Deduktiv yanaşmada biz ümumi, yəni nəzəriyyədən hər hansısa bir fərdi məsələyə nail oluruq. İnduktiv yanaşmada fərdlərin məcmusundan biz hər hansısa bir nəticəyə nail oluruq. Yəni mən induktiv yanaşmada deyirəm, müəyyən bir əşyaya, müəyyən bir şeyi nəzərə alıram. Məsələn, bu filan şey, filan şey, məsələn, necə deyim, bərkdir. Məsələn, bu daş bərkdir, bu daş da bərkdir, bu daş bərkdir. Baxın, bu fərdlərə baxıram. Ümumiyyətlə, sonra nəticə alıram ki, ümumiyyətlə, daş mahiyyətində bərklikdən ibarətdir. Bu, induktiv yanaşmadır. Amma bəzən deduktiv yanaşmada isə belə deyil. Deduktiv yanaşmada mən ümumi olaraq nəzəriyyəni deyirəm, nəzəriyyədən sonra fərdləri nəticə alıram. Yəni, mən ümumiyyətlə, hər hansısa bir şey qeyri-zəruri belə deyil, mümkün və yaxud da yaranan, sonradan yaranan hər bir şey dəyişkənliyə məruzdur. Və sonradan nəticə alıram ki, deməli, bu əşyalar da ki, mən görürəm və bu insanlar da ki, görürəm sonradan yaranıb, bunlar da təbii ki, dəyişikliyə məruzdur. Yəni, ümumi qanundan mənfəətləri nail olaraq. Aristoteldən belə başa düşülünür ki, induktiv yanaşma Sokratın əsas xas nəzəriyyələrindəndir. Amma sadəcə Sokratda induktiv yanaşma fərdlərdən fərdlərin məcmu nəticəsi deyil. Yəni, fərdlərin məcmusundan alınan nəticə deyil. Ardasa tam əksinə. Yəni, Sokratda induktiv yanaşma biz fərdləri görüb, fərdləri müşahidə etmə nəticəsində fərdlərin mahiyyətinə varırıq və fərdlərin mahiyyətinə vardıqdan sonra o mahiyyəti fərdlərdən təcrid edib o mahiyyətin əsasında hər hansısa bir fikir qurduq. Hardasa bu, həmən Aristoteldən sonraki deduktiv bir yanaşmaya paraleldir. Məsələ, müxtəlif formalarda yenə də mən Sokratın özünə müraciət edəndə, məsələn, bəzi yerlərdə görürük ki, Sokrat soruşur ki, ədalət nədir? Və yaxud dindarlıq nədir? Və yaxud dostluq nədir? Müxtəlif traktatlara baxanda, Platon traktatları, məsələn, Protagorasda və qonaqlıq əsərində, traktatında və həmçinin müxtəlif, yəni indi gəldikcə işarə edəcəm, ola bilsin, qeyd edeyim. Müxtəlif əsərlərə biz müraciət edəndə görürük ki, Sokratın yanaşma tərzi çox maraqlıdır ki, məsələn, ədalət haqqında söhbət edirsə, məsələn, yenə də ona görə indi mən baxırdım ki, qonaqlıq əsərində, qonaqlıq traktatında gözəlliyi haqqında soruşur. Xarmenides traktatında, məsələn, ədalət haqqında bəhs edir. Esifon əsərində, məsələn, dindarlıqdan söhbət açır. Lusisdə dostluqdan bəhs açır. Yəni, misal olaraq ədalət haqqında soruşanda qarşı tərəf müəyyən bir misalla cavablandırır. Yəni, ədalət odur ki, məsələn, hakim öz rəyyətə nisbətdə məsələn, müəyyən bir qanuna doğru və düzgün şəkildə əməl etmiş olsun. Məsələn, halbuki Sokrat bununla razılaşmır.
Sokrat razılaşmış. Neye göre? Yani Sokrat tezi düşüncesinde bu adaletin özü değil, bu adaletin nümunesidir. Adaletin misalıdır. Yani hakimin veliyete nispetle veya bu hakimin kanuna doğru ve düzgün şekilde əməl etmesi, kanuna öne salması şəxsi değil, mənfəətləri değil. Kanuna əməl etmesi bu adaletin nümunesidir, ama adaletin özü nədir? Baxın, bu soru-sualı diyalog nəticəsində Sokrat karşı tərəfi və ümumiyyətlə fikri ədalətin öz mahiyyətinə yönəldir. Ədalətin öz həqiqətinə yönəldir. Və həmçinin gözəllik və həmçinin dindarlıq və s. Yəni, bu metod və bu forma məhz Sokrata xas olan formalardandır. Yenə təkrar edirəm ki, həmən induktiv yanaşma. Induktiv yanaşma, yəni diyalog nəticəsində bizim misallardan hər hansısa bir məsələyə biz nail oluruq. Amma misallar önəmli deyil. Misalların məcmusu deyil ki, bizi nəzəriyyəyə çatdırır. Misallardan anlaşılan o mahiyyət, misallardan anlaşılan o zat, o həqiqətdir ki, bizi hər hansısa bir naməlum və yaxud sual verdiyimiz həqiqətə nail edir. Məsələn, ədalət, məsələn, gözəllik, məsələn, məsələn, dostluq, dindarlıq və bu ki, bu qəbildən olan məsələlər. Və buna görədir ki, bu həmən ezentiyalist tərzi təfəkkürünün əsasıdır ki, biz Sokratda bunun əsasını görürük və Ərəstu və Aristotel deməz bu məsələni Sokratdan bilir. Yəni, hesab edir ki, Sokrat, Sokratın fəlsəfi düşüncəsi, Sokratın insanları fəlsəfi dünyaya, Sokratın insanları fəlsəfi dünyayla tanış etməsi buna görədir ki, insanları məsələlərin mahiyyətinə nail etsin, məsələlərin həqiqətinə nail etsin, məsələlərin zatına nail etsin. Bu, Sokratda önəmli və əsas məsələlərdən biridir. Sokrata xas olan məsələ və həmçinin digər bir məsələ ki, Sokrata xasının haqqında sonra mən bəhs edəcəm, əxlaqi mövzudur, tamamilə insani mövzudur. O da fəzilətlə mərifətin eyniliyidir ki, bu haqda mən sonra təbii ki, qayrıcam, bəhs edəcəm. Haradasa bunlar, yəni, istəyirəm deyim ki, tarixdə ümumiyyətlə, çünki Platon-Sokrat qarşılığı belə deyim ki, var. Yəni, bəziləri hesab, çünki Platon əsərləri Sokratın tərzi fikri kimi fəlsəfə tarixində məşhurdur. Amma bu Platonun əsərləridir, məlum deyil. Platonun öz şəxsi fəlsəfə fikirləridir, yoxsa həqiqətən Sokratın fikirləridir. Bu iki məsələ demək olar ki, tamamilə Sokrata xas, çünki biz bunu Aristoteldən də başa düşürük. Yəni, Platonun özü deyil, yəni Aristoteldən bunu başa düşürük. Bu Sokrata xasdır, amma qalan fikirlər ola bilsin Platonun öz hardasa fəlsəfi yanaşmalarıdır. Deməli, bu bir məsələ idi ki, hardasa indi ola bilsin icmal olaraq, yəni qeyd elədim, yavaş-yavaş bəzi məsələlərə işıq salmaq istəyirəm. Digər məsələ ki, Sokratda önəmlidir və əsasdır, müəyyən bir tarixdə, yəni Sokratın ümumiyyətlə həyat tərzində baş verən məşhur hadisədən ibarətdir. Yəni, müəyyən bir hadisə tarixdə, yəni fəlsəfə tarixində qeyd olunur və Sokrat ondan sonra nə olar ki, fəlsəfi məcral, fəlsəfi cərəyanını belə deyil, yaradır və Sokrat fəlsəfi düşüncəsi təbii ki, həmən hadisədən sonra əsas yer tutur, yəni baş verir. O hadisədə nədən ibarətdir? Delfi məbədində baş verən hadisədə. Ola bilsin ki, ara sıra ya mən başqa dərslərdə, söhbətlərdə və yaxud ki, kitablarda və həmçinin başqalarından bu hadisəni eşitmiş olar. Yəni, məşhur fəlsəfə tarixində və Sokratın həyatında baş verən hadisələrdəndir.
Bu da bundan ibarətdir ki, deyir ki, Yunanın əsas meşhur şəhərlərindəndir. Delfi şəhəri və Delfi şəhərində meşhur məbəd və ibadətgah var imiş o zamanlar və bu ibadətgahın şəxslər, yəni bu ibadətgahda ibadət edən belə deyək, bu ibadətgahın aparıcı, ilahi belə deyək, şəxsləri o varmış. Və insanlar hər hansısa bir məsələdə, hər hansısa bir sual olarsa, problemləri olarsa, həmən ibadətgahın, həmən məbədin rəhbərlərinə, həmən məbəddə ibadət edən rəhbərə və yaxud rəhbərlərinə müraciət edərmiş və öz problemlərini hardasa o yolla həll edərmişdir. Bir gün bir qism insan toplanır və Delfi mədədinə müraciət edir və oradakı belə ki, insanla, oranın mənəvi insanından soruşurlar ki, insanların ən alimi və həkim olan insanlar arasında hikmət sahibisi kimdir? Və onlara bu şəxs, bu Delfi mədədinin rəhbəri onlara cavabında qeyd edir ki, Sokrat. Sokrat demək olar insanların ən alisi, ən alimi, ən həkimidir, hikmətlisidir. Bu cavabı Sokrata çatdırırlar və indi bu hadisə bundan ibarətdir. Önəmli olan budur ki, Sokrat məhz bu cavab haqqında düşünməyə başlayır. Yəni, Sokrat fikirləşir ki, nə üçün Delfi məbədi bu qədər insan, bu qədər bilici, bu qədər bilmə iddiasında olan insanlar arasından məhz məni hikmətli insan kimi təqdim edir. Nəyə görə ilahələrində o Yunan mifologiyasına əgər istinad etsək, nəyə görə ilahələr və nəyə görə Allahlar və nəyə görə məbədin rəhbəri məhz məni seçim edib və hikmətli şəxsini göstərir. Baxın, bu düşüncə nəticəsində idi ki, bu fikir nəticəsində idi ki, Sokrat müəyyən bir ciddi, yəni sonradan fəlsəfi cərəyanda əsas cərəyana çevrilə biləcək, əsas fikir mərkəzi ola biləcək bir fikrə nail oldu. O da bundan ibarət idi ki, əsas iki dənə məsələ idi. Biri bundan ibarət idi ki, bu iki xasiyyətə görə, yəni iki məsələyə görədir ki, ilahələr, yəni belə deyil, qeyb və ali varlıq məni və yaxud deyil ki, məbədi, məbəd iki məsələyə görə, məndə olan iki məsələyə görədir ki, deyil ki, məbədi məni hikmətli şəxs olaraq elan edir. Biri bundan ibarətdir ki, çünki mən başqaları kimi mən də bilmədiyim bir çox şeylər var. Amma mən bilmədiyimə agaham. Başqaları isə bilmədiklərinə agah deyirlər. Yəni, başqaları bilmir, amma bilmir ki, bilmirlər ki, bilmirlər. Amma mən bilmirəm, amma öz bilmədiyimə agaham. Deməli, mən bir məsələdə başqalarından hardasa öndəyəm. Bir agahlıqda başqalarından fərqliyəm. Başqaları da bilmir, mən də bilmirəm. Amma başqaları bilmədiklərinə agah deyirlər. Mən isə bilmədiklərimə agaham. Deməli, bu bir məsələ idi ki, bu bir önəmli məsələlərdən biridir ki, Sokrat hesab edirdi ki, buna görə mən Delfi məbədinin seçimlisiyəm. Bu bir məsələ və ikinci məsələ, mən başqalarından fərqli olaraq hər bir şeyə, yəni hər bir kəsi eşidirəm. Çox ciddi mövzulardan biridir. Yəni, hər bir kəsi eşitməyə hazır. Hər bir kəsi eşitmək, hər bir kəsə qulaq asma istedadına malikəm. Halbuki başqaları bu keyfiyyətdə deyil, hamı bu keyfiyyətdə deyil.
Ve bu önemli mevzulardan biriydi ki Sokrat'ta yeni bir merhalenin başlangıcını gösterdirdi. Ve buna biz bazen diyelim kalp genişliği de bazen dini edebiyatın fesine geçtiği şerdi sedr Arap dilinde hatta Kur'an kelimesi ki Kur'an edebiyatında da vehl edebiyatında da bu ibarenin istifade olmuş şerdi sedr sine genişliği, ürek genişliği. Yani hamını hamıdan öğrenme cehdinde yani hamını eşidirem ve öğrendiğim öğrenmeye bilmeye lazım olan bilgiye lazım olan meseleleri diğerlerinden öğrenmeyi isteyen böyle değil ki ancak ben bilince ama başkaları için bilir. Bakın bu çok çok önemli bir mevzulardan biriydi ki Sokrat neyin neticesinde Sokrat bu neticeye nail olur, neyin bahasına ve Sokrat'a bu mesele ki Sokrat'a değil ki sen insanların en hikmetlisisin. Sokrat bunu eşittiği için kabul etmir. Sokrat bunu düşündüğü için mi kabul edir? Yani maraqlıdır ki derhal sevim ne yaxşı, ne yaxşı mən en bilici sayılıram ve bunun üzerinde manevriyalar etmir. Maraqlıdır ki bunu deyəndən sonra Sokrat bu deyilişin üzerinden fikir yaratmış. Sokrat bu deyilişin fikir esasında, bu deyiliş hakkında düşünür ve netice alır ve düşüncesinden sonra felsefi cereyana başlıyor. Ve o düşüncesi bundan ibarettir ki, benim değil ki mebeli tarafından seçilmeyimin esas sebebi bir agahlığa göredir. Ve o agahlık, yani bir agahlık ve bir de hazır biri tamamen teoridir, biri tamamen pratik meseledir. Agahlık bundan ibarettir ki, ben bilmediğim şeylere agaham. Ve ikinci mesele bundan ibarettir ki, ben her bir kesi eşitmeye hazıram ve herkesten öğrenmeye hazıram. Bu ciddi meselelerden biriydi ki, diğer bir merhaleye keçide zemin yarattı. O diğer merhaleye keçid neden ibaretiydi Sokrat'ta? O da bundan ibaretti. Sokrat yeni bir fikre keçid aldı. O yeni fikir neden ibaretiydi? Yeni fikir bundan ibaretiydi ki, yaxşı, eğer demeli, ben birçok şeyleri bilmirəm ve buna agahım ki bilmirəm ve bir çoklarını da eşitmeliyim ki öğrenim. Ama öğrenilen şeyler sayısız hesapsızdır. Ben neyi bilmeliyim? Bildiğim meseleler neden hesaplanmalıdır? Bilinen bilmesi, bilinmesi ve öğrenilmesi lazım olan meseleler haddinden artık çoktur. Halbuki ben insan ömrü bunların hamısını ihtiva edebilmez. Buna göre Sokrat ikinci sualı verir. İkinci sual bundan ibarettir ki, neyi öğrenmek daha ehemmiyetlidir, daha önemlidir? Ona göre Sokrat bu sualla öğrenilen meseleleri, öğrenilmesi lazım olan meseleleri iki yere bölür. Bence öğrenilmesi lazım olan meseleler öğrenmesek de bizim hayatımızda o kadar böyle ehemmiyet kesbetmiyor. Yani biz onların öğrenilip öğrenilmemesi hayatta böyle bir değişikliğe sebep olmur. Ama bazı meseleler var ki biz onu öğrenmesek hayatımızda böyle bir değişikliği başlıyor. Tenezzüle uğrayacağız. Ve eğer onu öğrensek bizim hayatımız inkişaf edecek. Yani demeli elmi ümumiyyətlə Sokrat iki yere bölür. Öğrenilmesi zaruri olan elmler, öğrenilmesi zaruri olmayan elmler. Ve Sokrat netice alır ki öğrenilmesi zaruri olan elmlerdir ki bütün elmlere nispetle ehemmiyetlidir. O hansı elmden ibarətdir? Hansı elmdir ki mən onu öğrenmeliyim ve hayatımda uğur kazanmak için zaruridir. Hayatın inkişafı için zaruridir. Ve Sokrat cevabında buyurur ki, o da benim özümüm. Özümü her şeyden qabaq öğrenmeliyim. Başkalarını öğrenmezden önce, harici alemi öğrenmezden önce, göyler ve yerler hakkında məlumat toplamamışdan önce en evvel ben özümü araştırmalıyım, özümü bakmalıyım, özümü öğrenmeliyim. Özümü öğrenmeyi neticesindedir ki, diğer sonradan vaxt kalarsa, diğer elmlerde tabii ki
öyrənə bilərəm. Amma ən əvvəl, ən əhəmiyyətlisi özünü öyrənməkdir. Bu həmən tarixdə, fəlsəfə tarixində insanşünaslıq və antropologiya yeni bir təzi fikrin yaranmasına səbəb oldu. Əlbəttə, Sokrat'dan öncə mən keçən dərslərdə və fəlsəfi cərəyanlarda bu məsələ haqqında demişdim ki, insan düşünaslıq ümumiyyətlə insanı öyrənmə belə deyək, anlayışı digər filosoflarda da fəlsəfi cərəyanlarda özünü göstərir, var. Belə deyək ki, məhz və məhz ancaq Sokrata xas olsun. Amma Sokrat tamamilə bu məsələni belə deyək, həm teoriləşdirir və həm müəyyən bir cərəyana cavab olaraq, müəyyən bir cərəyana qarşı olaraq məsələni qoyur. Yəni, o da sufistlərdən ibarətdir. Sufistlərdən ibarətdir. Sufistlərə qarşı, yəni sufistlər də insan haqqında fikir irəli sürürlər. Və bildiyimiz kimi və bilirik və bilirsiniz ki, keçən ödümün dedik sufistlər haqqında, sufistlərin insan haqqında düşüncəsi tamamilə çox qabarıq şəkildə belə deyil. Bundan ibarət ki, insan hər bir şeyin meyarıdır, insan həqiqətin meyarıdır, insan həqiqətin mərkəzində dayanır. Hər bir şeyin əsası, ölçüsü insanın ibarətdir. Baxın, bu tərzi fikrin qabağında Sokrat yeni bir təfəkkürlə, o da özünü öyrənmək. Amma bunu qeyd edin ki, Sokratda önəm daşıyan məsələ özünü öyrənməkdir. Yəni, Sokratdakı insanşünaslıqla ümumiyyətlə sufistlərdə olan insanşünaslıq və belə deyil, ümumiyyətlə antropologiya, belə insanşünaslıq mövzusu ilə Sokratda olan insanşünaslığın fərqi bundan ibarətdir ki, məşhur belə, insanşünaslıq və yaxud antropologiya və yaxud müxtəlif formalarda deyilən o insanşünaslıq insan haqqındadır, ümumi və küllü olan insan haqqındadır. Sokrat isə insanşünaslığı məhz fərdin özü haqqındadır, mən haqqındadır. Mən ümumiyyətlə nəyəm, mən kimdən ibarətəm. Bu cüzi fərq bunlar arasında var. Bu insan, Sokrat insanşünaslığı ilə başqa insanşünaslıq arasında təbii ki, özünü göstərir. Hər halda biz görürük ki, bu tərzi fikir, yəni insanşünaslıq fikrinin Sokrat fəlsəfi düşüncəsində yer tutması apoloji, apologiya traktatında və əsərində çox əsas yer tutur. Apologiya, bilirsiniz ki, apologiya Yunan dilindən tərcümədə müdafiə deməkdir. Yəni, Sokratın məhkəmədə müdafiəsi çox möhtəşəm yazılır, çox-çox möhtəşəm yazılır, mütləq-mütləq ehtiyac ya ingilis dilində və yaxud tərcüməsi varsa tərcümədən oxuyun. Yəni, mən hesab edirəm ki, ümumiyyətlə, Sokrat təfəkkürünə və Platon təfəkkürünə giriş üçün apologiya əsas traktatlardan biridir ki, bunu oxumaq zəruri hesab olunur. Ki, məhkəmədə Sokratın müdafiəsidir və Sokrat özünü sufistlər qarşısında, yəni onu məhkəməyə çəkən şəxslər qarşısında özünü müdafiə edir və orada belə bir ibarədən istifadə edir və qeyd edir, Sokrat buyurur ki, qeyd edir, deyir ki, mən aləmi tanımaq istiqamətində, mən aləmi tanımaq üçün cəhd etmirəm və ancaq tanımaq mənim üçün əhəmiyyətli tanımağım və bilimin əhəmiyyətli tərəfi özünü bilməkdir, özünü tanımaqdır. Amma məsələ bundan ibarətdir ki, biz özünü tanımaq deyəndə, Sokrat deyəndə özünü tanımaq nə demək istəyir? Çünki özünü tanımaq anlayışı biraz abstrakt anlayışdır. Belə deyək, konkret deyil. Yəni nə? Yəni nə deməkdir? Mən deyəndə özümü tanımayayım, yəni nə olur mən məsələn, beşinə barmağım var, mənim başım var, bədənim var. Özünü tanımaq nədən ibarətdir? Baxın, bu bir çox yerlərdə bəzən özünü tanımaq haqqında deyilir, amma özünü tanımaq tamamilə belə deyək, hər hansısa bir açıqlama verilmir və deyilmir ki, qəst nədir, mən özünü tanıyıram, nəyi qəst edir. Həqiqətən də bəzən fəlsəfi nəzəriyyələrdə də bu məsələ tamamilə açılmır, amma Sokratda maraqlıdır. Sokrat elə bir açıq məsələdir. Sokrat məsələyə işıq salır. Sokrat deyir, mən özünü tanımağın əsas
Gayesi bundan ibarətdir ki, mən bilməliyəm ki, bir çox şeyləri bilmirəm. Baxın, özünü tanımağın çox-çox möhtəşəm yanaşmadır. Çox möhtəşəm yanaşmadır. Yəni, özünü tanımağın əsasında mən özümü tanımayan nə olur? Mən özümü tanımayan adamam, mən özümü tanımayan filan kəsəm, mən özümü tanımayan filan ailəyə bölmüşəm, mən özümü tanıyım ümumiyyətlə və yaxud özümü tanıyım mən ruh bədəndən biraz ali dərəcədə ibarətdir. Özümü tanıyım nəyəm yəni, necə mən özümü tanımalıyam? Sokrat bir məsələyə işarə edir. Özümü tanımağın mahiyyəti bundan ibarətdir. Hər kəs bilərsə ki, hər kəs bilsə ki, bir çox şeyləri bilmir, bilmədikləri, bildiklərindən qat-qat çoxdur, yüksəkdir və bu Sokrat fəlsəfəsinin əsasında dayanır təbii ki. Və hər kəs bilsə ki, bir çox şeyləri bilmir və bilmədiklərinə agah olarsa, deməli insan özünü tanımaqda cəhd etmiş sayılır, özünü tanıyan bir şəxs kimi təbii görünür. Baxın, bu tərzi düşüncədir ya, sonralar biz 19-20-ci əsrdə yenidən dirilir və yenidən bir çox fəlsəfi cərəyanların əsasında yer alır. Məsələn, ekzistensialistlər bu məsələyə yenidən qayıdırlar, yəni insanın özünə qayıdırlar və biz məsələn, Rönesansdan bu tərəfə humanist tərzi düşüncəsində, liberal tərzi düşüncədə və həmçinin amprist və rasional tərzi düşüncədə hardasa Sokratdan uzaqlaşma və fasilələrinə fəlsəfi cərəyanlar ilə rastlaşırıq. Amma 19-20-ci əsrdən bu tərəfə, yəni 19-20-ci əsrdə ekzistensialist fəlsəfi cərəyanlar yarandıqda yenidən insana qayıdış məfkurəsi təzələnir, yenilənir. Bu qayıdışı hardan qaynaqlanır? Bu qayıdış, bu insana qayıdış fikri və məfkurəsi hardan qaynaqlanır? Bir mənbəyi Heraklitdir, necə qayıt yerdə görürük, Sokratdan qabaq və bir mənbəyi Sokratın özüdür. Bir mənbəyi Sokratın özüdür. Ona görə Sokratda önəmli olan məsələ, mən bunu da qeyd edeyim, tamamlayayım sonra gələn dəfə bəhsimizi davam edərik. Sokrat deməli Delfi məbədinin seçilmişidir. Sokrat Sofrondur. Keçən dəfə demişdi. Sokrat Sofrondur. Sofron yəni hikmətli insan, həkimdir. Və Sokrat nə üçün? Sokratı bu düşündürür. Yəni, baxın, bu özü bir həyat dərsidir. Sokrat status aldıqda, belə deyək, indiki forma ilə danışaq. Sokrat status aldıqda, ad aldıqda, adı almaqla tezdən meydan onu tutmur, sevinmir, düşünür. Zaten nəyə görə mənə bu adı verirlər? Yeri var mı, yox mu? Nəyə görə məhz mənə ixtisaslandı, nəyə görə başqalarına olmadı, ancaq mənə verildi. Və bu adın Sokrata verilməsi Sokrat'ın düşündüğü çok maraqlıdır ki ve Sokrat bir düşüncədən bir dünyada fəlsəfi cərəyanı yaradır. Ve neye göre məhsul ola bilsin bir çoxunu yenə də hər hansısa bir ad düşündürsün ama bu ad hansı keyfiyyətdir, nə nəticənin, hansı nəticəni mən bu düşüncə prosesində hansı nəticəyə nail olaq önəmlidir. Və Sokrat nəticə alır ki, bu adın mənə verilməsinin əsas səbəbi ona görədir ki, mən nəzər və fikirdə bir şeyə agaham ki, digərlərə agah deyil və mən bilmədiklərimə agaham, başqaları buna agah deyil və bir şeyi edirəm ki, digərlər etsin. O da budur ki, mən hər kəsə eşitsəm və öyrənilməsi lazım olan hər şeyi hər kəsdən alıram. Halbuki hər bir kəs bu işi görmür və budur ki, məni insan və özümə qaytarır və bu tərzi fikirdir ki, məni özümə qaytarır. Özümə qaydıramsa, deməli, özüm haqqında düşünmə mənim fəlsəfəmin əsasını təşkil edir. Ki, inşallah özümə qayıdış anlayışında Sokrat bir neçə məsələni əsas sayır ki, özüm haqqımda mən nələri bilməliyim gələn dəfə. Bu haqda söhbətimizi davam edərik. İndi isə Allaha tapşırıram. Çox sağ olun. Allah amanında qalın.